Hər kəsə salam dostlar, kanalımıza xoş gəlmişsiniz. Artıq Photoshop'un 11-ci video dərsindəyik. Bu dərs fərqli bir dərs olacaq hər zamanki kimi. Bu dərsimizdə dostlar, bir ədəd karikatura rəsim hazırlamağı sizə təqdim edəcəyim. Bunun üçün ilk öncə proqramımızı açırıq. Proqramımızı açdıqdan sonra klaviaturadan Ctrl-N düyməsinə basaraq bir ədəd boş səhifə yaradacaq. Bura istədiyiniz ölçünü verə bilərsiniz. Mən bura 1000 və buradan piksel deyil, millimetr seçirəm. Yuxarı 1000 yazıram. Aşağı isə 700 ya da 800 yazaraq OK düyməsini basıram. Və buradan image size bölümünə yenidən daxil oluruq. Nə üçün daxil oluruq? Az öncə 800 bura daxil etdiyimiz üçün fonumuz kvadrat oldu. Bunun üçün yuxarıdakı 1000-i 1200 edirik. Və OK düyməsinə basdıqdan sonra bir azcıq gözləyirik. Gördüyünüz kimi artıq istədiyimiz ekran ölçüsünü əldə etmiş olduq. 1200-ün 800-ə dostlar. Bunu etdikdən sonra buradakı kilid üzərində mausun sol düyməsi ilə 2 dəfə klik edirik və OK düyməsinə basaraq kilidimizi açırıq. Kilidimizi açdıqdan sonra dostlar, burada gördüyünüz kimi Create a new layer bölümü var, yəni yeni bir layer açmaq. Bura bir dəfə klik edirik və yeni bir layer açmış oluruq. Fona istədiyiniz rəngi vermək üçün isə buradan filter bölümünə daxil olursunuz. Solid bölümünü, solid color bölümünü seçərək rəngi istəyən hər hansısa bir rəngi seçə bilərsiniz. Mən buradan belə bir rəng seçəcəyəm və OK düyməsini basıram. Bundan sonra klaviaturadan Ctrl-O deyərək və yaxud File Open deyərək bir ədəd rəsim bizə lazımdır. Rəsim açırıq. Mən belə Google-dan bir rəsim yüklədim. PNG formatında PNG, sonuna PNG axtarış zamanı PNG yazdığınız sonuna hər hansısa bir rəsimin arxasına PNG axtarış nəticəsində yalnız sonsuz rəsimlər axtarışda çıxacaqdır. Yəni bu rəsimlərin fonunu silməyə ehtiyac artıq qalmayacaq. Zatən axtarışda çıxan sonu PNG formatında olan bütün şəkillər fonsuz rəsimlərdir. Rəsmimizi açdıqdan sonra klaviaturadan Ctrl-Alt düyməsini basıb saxlayaraq mausun sol düyməsində rəsmimizi sürüşdürüb fonumuzun üzərinə gətirərək mausun sol düyməsini buraxıram və rəsmimiz artıq fonumuzda gördüyünüz kimi yapışmış oldu. Bundan sonra Ctrl-T düyməsinə basaraq Fire Transform bölümünü aktiv edərək küz nöqtəsindən mausun sol düyməsi ilə çəkərək rəsmimizi istədiyim ölçüdə böyüdürəm. Və tam istiqamət olaraq ortaya çəkirəm Center-a və klaviaturadan Enter düyməsini basıb saxlayaraq rəsmimizi yapışdırıram. Bunu etdikdən sonra dostlar, klaviaturadan alt düyməsinə basıb saxlayaraq mausun üzərindəki təkəri irəli doğru çəkirəm və rəsmimizi yaxınlaşdırıram. Bunun səbəbi isə rəsmimizin baş nahiyəsini az sonra qeyd edəcəm və uzaqdan uzaqlaşdırılmış şəkildə rəsmində düzgün qeyd etmədiyimi görmədiyim üçün rəsmi yaxınlaşdırıb belə işləyirəm. Sizə də bunu məsləhət görəm. Buradan alətlərimizdən, qeyd etmə alətlərimizdən Quick Selection Tools alətimizi seçirəm və yuxarıdan müsbət işarəsi olan bölümünü seçirəm. Müsbət qeyd etməkdir, mənfi isə sizə lazım olmayan səhv nəticəsində qeyd olunmuş bölmələri ləğv etmək üçün nəzərdə tutulmuşdur. Müsbəti seçirəm və baş nahiyəsinin üzərində mausun sol düyməsini gəzdirərək istədiyim baş nahiyələrini qeyd edirəm. Bundan sonra dostlar, Ctrl-T düyməsinə klaviaturadan basaraq yenidən Fire Transform bölümünü aktiv edirik
klaviaturadan shift düyməsini basılıb saxlayaraq və mouse-un sol düyməsi ilə istədiyiniz sağ, sol və aşağı istiqamətlərdəki nöqtələrdən mouse-un sol düyməsini çəkərək rəsmi böyüdüb və ya balacalaşdıra bilərsiniz. Daha doğrusu, qeyd etdiyiniz kanalı. Və mən artıq baş nahiyyəsini qeyd etdim və böyüdürəm. Mənə lazım olan qədər və ondan sonra sürüşdürüb hər hansı istədiyiniz bir nöqtəyə gətirərək klaviaturadan Enter düyməsini basaraq rəsminizi yapışdıra bilərsiniz. Bu işi də etdikdən sonra hər hansısa bir kəsim alətinin birini seçirsiniz. Sağ düymə klik edib Deselect bölməsinə bir dəfə klik edirsiniz. Bunu etdiyiniz təqdirdə qeyd olunmuş bölgələr artıq aktiv olmur və beləcə rəsmi daha dəqiq görməkdə bizə köməkli etmiş olur. Klaviaturadan alt düyməsini basıb saxlayaraq mouse üzərindəki təkəri geri doğru çəkirik və nəticədə rəsmimizi tam bir şəkildə görmüş oluruq. Bundan sonra dostlar, filter bölməsinə daxil oluruq. Filter bölməsinə daxil olduqdan sonra Ligo fili bölməsinə bir ədəd mouse-un sol düyməsi ilə klik edərək daxil oluruq. Bunu etdikdən sonra dostlar, buradan zoom alətini, yəni böyütmə lupa alətini seçərək modelimizin göz nahiyyəsini qeyd edərək mouse-un sol düyməsi ilə bıraxıram. Və gördüyünüz kimi modelimizin yalnız göz nahiyyəsi böyümüş oldu. Buradan Blue Tools bu alət böyütmək üçün nəzərdə tutulub, Picker Tools isə kiçiltmək üçün nəzərdə tutulmuşdur. Böyütmək alətimizi seçirəm və göz nahiyyələrinə doğru mouse-un sol düyməsi ilə klik etdiyim təqdirdə gördüyünüz kimi göz nahiyyəmizi böyütmüş oluruq. Siz də istədiyiniz formada rəsimlər üzərində Ligo fil bölməsinə daxil olaraq istədiyiniz belə deyək də effekti əldə edə bilərsiniz. Sonra isə sağ gözünü eyni qaydada böyüdürəm. 2000 years later. Ondan sonra kiçiltmə alətimizi seçərək modelimizin burun nahiyyəsini birazcık kiçildirəm. Bu alətimiz isə reconstruction alətimiz isə hər hansısa bir bölgədə səhv etmişsinizsə geri qaytarmaq üçün bu alətdən seçə bilərsiniz. Alətin ölçüsünü balacalaşdırmaq üçün isə vuruş size bölməsindən, size bölməsindən istədiyiniz qədər balacalaşdıra bilərsiniz. Alətimizi balacalaşdırıb mouse-un sol düyməsi ilə üzərinə klik etdiyim zaman gördüyünüz kimi burnun orijinal versiyası qayıtmış oldu. Yenidən böyütmə alətini seçirəm və bu səfər daha dəqiq işləmək üçün biraz kiçildirəm ölçünü. Daha doğrusu, bağışlayın, səhv etdim. Böyütmə aləti deyil, kiçiltmə alətini seçərək buradan vuruş sayzdan ölçümüzü balacalaşdıram və bu qaydada burun nahiyyəsini kiçiltməyə çalışıram. Gördüyünüz kimi dostlar, mouse-un sol düyməsini klik etdiyiniz hər bir nöqtə kiçildilmiş bir şəkilə salınır. Size-dan biraz böyüdürəm. Çox oldu, biraz azaldı. Ərdəsə 120. Və mouse-un sol düyməsini klik elətdirirəm. Gördüyünüz kimi artıq burun nahiyyəsi balacalaşmış oldu. Burun dəliklərini də biraz böyütmək istəyəm. Bunun üçün böyütmə alətimizi seçib, yenə də mouse-un sol düyməsi ilə klik edərək burun nahiyyələrini böyüdürəm. Kiçiltmə alətimizi seçərək buradan size bölməsindən ölçünü azaldıram. Burun nahiyyəsinin üst bölgəsini də biraz balacalaşdıram. Böyütmə aləti ilə üç nöqtəsini biraz böyüdüb OK düyməsinə basıram. Və indi gəlin eyni qaydada modelimizin əl nahiyyələrinə də tətbiq edək effektimizi. Bunun üçün yenə də filter, Ligo fil bölməsinə daxil oluruq. Kiçiltmə alətini seçərək
Buruş size bölməsindən ölçünü böyüdürük və əl bölgəsini balazalaşdırırıq. Yenə də səhv etdim, gördüyünüz kimi böyütmə alətini seçmişəm. Bunlar ikisi bir-birinə bənzədiyi üçün çox zaman səhv salıram. Siz çalışın, səhv etməyin. Kiçik aləti ilə əl nahiyyəsini nəzirləşdirir və beləcə daha da belə deyək də daha da gözəl karikaturaya bənziyir. Eyni qaydada da bu əli də edirəm, balacalaşdırıram gördüyünüz kimi. Sadəcə mouse-un sol düyməsi ilə klik etdiyiniz sol düyməni basıb saxlayaraq klik etdiyiniz hər bir nöqtə gördüyünüz kimi belə balacalaşır. Mən indi tez-tez edirəm, amma siz bu qaydanı daha dəqiq tətbiq edərək asta-asta daha gözəl nəticələr əldə edə bilərsiniz. Belə dostlar, sonra böyütmə alətini seçərək barmağını böyüdürük. Bu barmağını da və digər barmaqları da eyni qaydada klik edərək böyüdürük. Və sonra OK düyməsini basırıq. Artıq demək olar ki, rəsmimizi bitirmişik. İndi isə belə deyək, cizgi filmi qəhrəmanlarının effektini vermək üçün, yəni real həyatdakı görünüş olmamağını əldə etmək istəyirsinizsə, filter bölməsinə daxil olursunuz. Buradan filter qaleri bölümünə daxil olursunuz və poster EDGS bölümünü seçərək OK düyməsinə basırsınız. Bunu etdikdən sonra yenidən filter bölümünə daxil olunursunuz. Sonra sharpen bölümünə, sonra un sharpen mask var burada. 60% yuxarı verirsiniz, 5% aşağı verirsiniz. Radiusu isə 1.0% edərək OK düyməsinə basırsınız. Yenidən filter bölümünə daxil olursunuz. Oil paint bölümünə daxil olub. Burada isə rəsmə baxaraq, rəsmə uyğun olaraq faizin üzərində, buradakı faizlərin üzərində sağa-sola bunları çəkərək istədiyiniz formanı, formada bəyəndiyiniz təqdirdə OK düyməsindən basa bilərsiniz. Hansı formanı bəyənsəniz, o formada da saxlaya bilərsiniz dostlar. Aşağı bölgəni sıfıra indirirəm. Yuxarıda da biraz faizlər üzərində. Bu bölgəni də sıfıra indirirəm. Belə daha gözəl görünür. Sıfır bir bunu saxlayan bunu biraz çoxalda. 1.15 edirəm və OK düyməsinə basıram. Gördüyünüz kimi artıq karikaturamız hazırdır dostlar. Məncə bu dərsimizdə də sizə yararlı oldu. Gələn dərslərdə görüşərik dostlar. Kanalımıza abunə olun. Videolarımıza like atıb bəyəni paylaşmağı unutmayın. Zəhmət olmasa. Gələn videolarımızda görüşərik. Sağ olun.